bu dəfə turist yolda qaldı. Almışam əllərdə, ayaqlarda. Avtostop edən Həmidi Elit Star Cəmilə özünə yol yoldaşı etdi. Otur maşına. Yoxsa aparırsan bizi. Hə. Yeni duet gəlir. Bu sevginin adın, adın qoya olsun ömür. Rahatlığınızı da düşündük. Bugün Həmid Özgürlə istirahəti evinizdə 17:45-də ARB-ni izləyərək keçirəcəksiniz. iMedia Group və Baku Holiday Travel təqdim edir.